Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Noyabrın 26-sında Rusiya Federasiyasının Prezidenti Vladimir Putin Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə zəng edib. Az-Avropa Birliği.com xəbər verir ki, bu barədə Azərbaycan Prezidentinin mətbuat xidməti məlumat yayıb. Telefon söhbəti zamanı Rusiya, Azərbaycan və Ermənistan liderləri arasında üçtərəfli razılaşmaların kompleks şəkildə həyata keçirilməsi üzrə qarşıdakı addımlar müzakirə edilib, regionda nəqliyyat və iqtisadi əlaqələrin açılmasının praktiki məsələləri vurğulanıb. Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan Respublikası vətəndaşlarının 2023-cü il yanvarın 1-dən 30-adək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Oxu24.com xəbər verir ki, sərəncama əsasən 2005-ci ildə doğulmuş və çağırış gününədək 18 yaşı tamam olmuş, habelə 1988-2004-cü illərdə doğulmuş, yaşı 35-ədək olan Azərbaycan Respublikasının silahlı qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları 2023-cü il yanvarın 1-dən 30-adək müddətli həqiqi hərbi xidmətə çağırılacaq. Hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası Qanununun 38.1.1-ci maddəsində nəzərdə tutulmuş xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları 2023-cü il yanvarın 1-dən 30-adək ehtiyata buraxılacaqlar. Ermənistan baş naziri Nikol Paşinyanın Tiflis sammiti üçün İrəvana gələn Rusiya prezidenti Vladimir Putinin avtomobilinə minməsi hələ də ölkəsində müzakirə mövzusudur. Yeni Sabah az xəbər verir ki, buna etiraz edən ermənilər Paşinyanın yox, Putinin Ermənistanın paytaxtına özünü ev sahibi kimi apardığını deyirlər. Erməni jurnalist Hasmik Babacanyanın isə olayla bağlı fikri belədir. Kim sammiti haqqında çox danışacağıq. Amma qapının astanasından başlamaq yaxşı olardı. Vladimir Putin təyyarədən düşür, Nikol Paşinyan onu qarşılayır. Adətən ev sahibi qonağı qarşılayanda onu öz avtomobilində müşayiət edir. Amma Putin Paşinyanı öz avtomobilinə mindirir və özü onu müşayiət edir. Bu nə deməkdir? Deyək ki, Paşinyanın çətir altına alınması təsadüfidir, bəs bu nədir? Belə olan halda sadə vətəndaş nə düşünə bilər? Məncə Putin bununla Paşinyanın sahibləri ilə əlaqəsinə mani olub. Bu halda Putinin avtomobilində onlarla ünsiyyət qura bilməyəcəkdi. Bəllidir ki, Paşinyan hər hansı addım atmazdan əvvəl öz sahibləri ilə danışıb razılaşır. Bu təbiidir. Bəlkə də Paşinyanın çaşqın olmasının səbəbi bu idi. Etibarsızlıq amili də istisna edilmir. O ki, qaldı çətir hekayəsinə, kim bilmir ki, məğlub ölkə kimin çətiri altındadır? Noyabrın 26-sı saat 00:05-dən 00:20-yədək Ermənistan silahlı qüvvələrinin bölmələri, Basarkeçər rayonunun Qarayman yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən ordumuzun Daşkəsən rayonunun Astaf yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Yeni Sabah az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat verib. Bundan başqa saat 09:25-dən 10:10-adək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Ağdam və Xocavənd rayonları istiqamətlərində yerləşən mövqeyləri də fasilələrlə atəşə tutulub. Qeyd olunan istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Paşinyan növbəti dəfə müxtəlif maraqları tarazlaşdırmaq oyunu oynayır. Bunu Milli Aza açıqlamasında Amerikalı analitik İrina Tuskerman deyib. O bildirib ki, Nikol Paşinyan həm qərbin, həm də daxili auditoriyanın yanında özünə dividend qazanmaq istəyir. Belə görünür, Nikol Paşinyan Kiyev müqaviləsinin yenilənməsinin planlaşdırılan açıq imzalanmasını kameralar üçün rədd edib. Digər tərəfdən, ləğv edilmiş ATƏT-in Minsk qrupunun üzvü olmuş Paris vasitəsilə İrəvana həm öz əhalisi, həm də xaricdəki diaspora maliyyəçiləri yanında legitimlik və etibar qazandırır. Bu da məhz Fransanın özünə məxsus qərəzliliyi və ardıcıl olaraq birtərəfli ermənipərəst mövqeyi ilə bağlıdır.
Ancaq bunların heç biri mümkün olan ən sərfəli şərtləri əldə etmək üçün kənarda müharibəyə və ya düşmənçiliyə hazırlığa işarə etmir. Öz növbəsində Azərbaycan da öz tərəfdarlarını masa arxasına çəkə və məsələn, görüşdə Türkiyə nümayəndəsinin olması ilə diplomatik cavab verə bilər. Ermənistan ya genişlənmiş, balanslaşdırılmış danışıqlara dözməli, daha neytral arbitr razılaşmalı ya da üçüncü tərəflərin iştirakı olmadan əvvəlki birbaşa danışıqlar formatına qayıtmalıdır. Onun edə bilməyəcəyi şey bütün danışıqlar prosesini ələ keçirmək və ya xüsusi rəftar gözləməkdir. Yenə də deyirəm, indiki vaxtda yeni bir total müharibə ehtimalı çox azdır. Lakin İrəvanın ictimaiyyət tərəfindən bəyənilməsi və təbliğatının təsiri üçün təxribatlar, vaxt itkisi Paşinyanın siyasi strategiyasının ayrılmaz hissəsidir və hamı üçün bu məsələ belə də qəbul edilməlidir. Hətta Fransada yenə iştirak etsə belə, danışıqların gedişatına təsir edə bilməsi və ya təsir etməsi üçün heç bir səbəb yoxdur. Fransanın son söz və ya heç bir sözü yoxdur və prosesi müşahidə etməkdən başqa bir iş görərsə, onun müdaxiləsi son nəticədə Bakı tərəfindən rədd edilə bilər. Bakı Ermənistandan ideal danışıqlar müddəti təklifi gözləməməli, əksinə qarşılıqlı razılaşdırılmış kompromis həll variantı əldə olunana qədər öz əks tələbləri ilə cavab verməlidir. Qeyd edək ki, dövlət başçısı İlham Əliyev ötən gün Ada Universitetində keçirilən orta dəhliz boyunca geosiyasət təhlükəsizliyi və iqtisadiyyat mövzusunda beynəlxalq konfransda çıxışı zamanı bəyan etdi. Dekabrın 7-sində Brüsseldə görüşün keçirilməsi nəzərdə tutulurdu. Lakin dünən Hikmət Hacıyev mənə məlumat verdi ki, onunla Charles Michelin ofisindən əlaqə yaradılıb. Bildirilib ki, Ermənistanın baş naziri həmin görüşə yalnız orada Fransa prezidenti Emmanuel Macronun iştirak edəcəyi təqdirdə razılıq verə bilər. Bu isə o deməkdir ki, həmin görüş baş tutmayacaq. Zəngəzur dəhlizi eləcə də Azərbaycanın sayəsində regionda meydana çıxan bir çox digər mühüm infrastruktur layihələri regional əlaqələrin artırılması üçün əsas hərəkət verici qüvvələr kimi çıxış edəcək. Bunu trendə Beynəlxalq Siyasi İqtisadiyyat üzrə Avropa Mərkəzinin baş qeyri-rezident əməkdaşı Tengiz Paladze deyib. Ekspertin fikrincə Azərbaycanın işğaldan azad edilmiş torpaqlarında apardığı geniş miqyaslı bərpa işləri regionun bütün maraqlı tərəfləri üçün bir çox yeni imkanlar açacaq. Məsələn, Zəngilan və Füzulidə beynəlxalq hava limanları kimi nəqliyyat qovşaqlarının fəaliyyətə başlaması Cənubi Qafqaz üçün çox vacibdir. Bu marşrutlar Azərbaycanın əlaqələrini artırmaqla yanaşı, həm də ölkənin bugün təmin etdiyi sabitliyi vurğulayır. Hamı üçün yeni imkanlar açır deyə Palazzi bildirib. Palazzi vurğulayıb ki, bütün bu unikal iqtisadi imkanları reallaşdırmaq üçün təbii ki, ilk növbədə Ermənistanla sülh sazişi əldə etmək lazımdır. Zəngəzur dəhlizi layihəsini həyata keçirmək üçün ilk növbədə Azərbaycan və Ermənistan arasında sülh sazişi üzərində iş başa çatdırılmalıdır və həqiqətən ümid edirəm ki, bu bütün regionun rifahı naminə tezliklə nəticə verəcək. Mən inanıram ki, region ölkələri və ən əsası, bu ölkələrin biznesləri Cənubi Qafqaza daha çox diqqət yetirəcəklər deyə ekspert yekunda bildirib.